Vətəndaş Ruslan Quliyevin polis tərəfindən təzyiqə məruz qalması barədə səsləndirdiyi fikirlər həqiqəti əks etdirmir, əsassızdır. Bu barədə Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitəsi və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru İlşad Hacıyev mətbuatın sorğusuna cavab olaraq bildirib. O vətəndaş İradə Əliyevanın müraciəti əsasında müvafiq polis orqanına çağırılaraq izahatı alındıqdan sonra sərbəst buraxılıb. Hazırda araşdırmalar davam etdirilir.